tam o Bakıya giriş indi o avtovağzal beynəlxalq avtovağzalın olan istiqamətindən gələn tanklar və bir anda işıqların sönməyi bütün Bakı şəhəri üzrə ki bu həqiqətən tətbiq olunur. Evdə böyük bir həyəcan, evdə böyük bir panika yaşanırdı. Atam təlimatlara görə evdə qalmalı idi. Və hamını yerə uzanmağa, hamını ayağa qalxmamağa çağırdı. Mən indi anlaya bilirəm ki, mənim anam bizim üçün nə qədər böyük bir həyəcan yaşadı o gecə. Hamı bir yerdə idi, əmimdən başqa. Eldar əmim Ağdərə uğrunda birinci Qarabağ müharibəsi zamanı döyüşən ermənilərin onun başına pul qoyduğu, adını da Rembo qoymuşdular. İki nəfər idi, biri Terminator idi onlar üçün, biri Rembo idi. O insanlardan biri idi, o hərbiçi idi, o Bakıdaydı, bir tək Eldar əmim yox idi. Uzun zaman sonra, artıq səhərə yaxın, işıqlar kəsilib, hamı ağlayır. Mirzə Xəzərin səsi gəlir Azadlıq Radiosundan. Böyük batareyalar var idi o zaman. Atam onlardan bəlkə 40 dənə, bəlkə 60 dənə tapdı, gətirdi və bizə verdi ki, ən azından Mirzə Xəzərə qulaq asaq. Və Mirzə Xəzərin o sözləri mənim hələ də qulağımdadır. Uşaq idim, 10 yaşım var idi sadəcə. Bakıda qanlı hadisə baş verib. Mayak radiosu. Sadəcə deyildi ki, Bakıda çevriliş olub. O mənim çox gözəl yadımdadır. Mirzə Xəzərə hamı qulaq asırdı. Anam dizlərinə döyürdü. Bilmirdi nələr baş verib. Nə yemək, nə içmək, nə su. Sadəcə mən uşaq idim və heç bir şey anlamırdım. Uşaq olduğuma görə hadisələrin tam dərininə gedə bilmirdim. Uşaq ağlımdan hərəkət edirdim. Bəlkə də bugün mənim övladım da onunla hərəkət edəcək. Çünki mən dedilər ki, məktəb olmayacaq. Anlamırdım dərinliyini, çünki tam görməmişdim. Dedim, məktəbə getməyəcəyi. Amma sonra baxdım ki, hamı ağlayır, hamı dizinə döyür. Küçəyə çıxanda 20 yanvar tərəflərində ancaq qopmuş əl, qol, bacaq, iç orqanlar. Bunlar hamısı yolun ortasındaydı, onlar qəhrəmanlar idi. Və onda öz-özümə dedim ki, kaş ki məktəb olardı. Eldar əmimə nə oldu? Eldar əmim 3 gün evə gəlmədi. Evdə hamı ağladı, artıq onun yası tutulurdu. Atamın gedib morqları, xəstəxanalara baxmağı və gəlib deməyə ki, Eldar nə morqda var, nə də xəstəxanalarda var. Yəqin itkin düşüb, ya da tanınmaz hala gəlib. Əşi çıxar bir yerdən. Onda hayxırışlar daha da artdı. Eldar Ağdərədən qayıtmışdı. Amma Eldar 20 yanvardan hələ də qayıdıb gəlməmişdi. 3 gün keçdi, artıq bütün ümidlər üzüldü və qapı çalındı və Eldar əmim evə daxil oldu. Eldar əmim qanlar içində idi. Eldar əmimin hərbi forması tanınmaz halda idi. Bu artıq sevinç gözyaşları idi. O sağdı deyə, amma Eldar əminin dilində sadəcə bir söz var idi. Mən elə bir şey gördüm ki, sizin sevinciniz, ağlamağınız mənə təsir eləmiş. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bizi qoruyan, müdafiə eləyən, bugün gəlib burada oturmağımıza səbəb olan o qəhrəmanlara can sağlığı versin ki, biz onların sayəsində bugün buradayıq.